2 ilə bərabərçiliyi verilib və 2y ifadəsi mümkün tam qiymətlərin sayını tapın. Birinci verilən y-i, yəni ümumiyyətlə 2-yə vursaq, alınacaq 6 kiçikdir 2y kiçikdir 14-dən və üzərinə x əlavə edək. Lakin x əlavə etmək üçün bizə 2x verilibdir. Bunu 2-yə bölək hər tərəfini. Alınacaq -2 kiçikdir x-dən kiçikdir 11-də 2-yə bölsək 5,5. Tərəf-tərəfə toplayaq ifadələrimizi 4 kiçikdir 2y üstəgəl x kiçikdir 14-ün üzərinə 5,5 19,5 alınır. Deməli, ifadənin mümkün tam qiymətlərinin sayı bizə lazımdır. Tam qiymətlərin sayı 5-dən ta 19-a qədər olan ədədlər ola bilər. 5-dən 19-a qədər olan ədədləri tapmaq üçün 19 çıxılsın 5 üzərinə 1 əlavə edək. Alınar 10, deməli 15.